Yoldaş kaptan, 613B qrupunun tələbələri gənclərin çağışa qədərki fəndindən tam hazırdır. Siyahı üzrə 20, yerli 18. İştirak etmir Nəbiyeva Gülsüm və Dəzadə Ayna. Tağın komandiri Sarıyeva Səbinə. Salam. Salam. Azad, əyləşin. Azad, əyləşin. Dəstə iştirak edən hər bir müəllimi salamlayıram. Deməli, ben Nəbiyeva Dəzadə Ayna və Gülsüm. Hər bir dövlətin əsas atributlarından biri onun ordusudur. Dövləti olmayan xalq ölmə məhkum. Azərbaycan ordusu kəşməkeşli, ziddiyyətli mərhələlər keçmişdir. Ümumili liderimiz hakimiyyətə gəldikdən sonra 93-cü ildə könüllər hissələri ləğv edərək nizami ordu hissələri yaratmışdır. Yəni, müasir Azərbaycan ordusunun qurucusu Heydər Əliyev sayılır. Ben o siyasetin etkisinde Azerbaycan'da milli ordu inşaat ederek yüksek tehniki bazaya sahip olan bir nizami ordunu yarattı. Ve bu ordu Cenab-ı Prezidentimiz Ali Başkomandan İlham Aliyev'in rehberliğiyle 2020-ci ilde düşmenin başını ezdi. Demir yumruk siyasetinin etkisinde. Yani 30 illik hesrete biz 44 güne son verdik. Ve kimin kimin olduğunu biz bildirdik. May ayının 10'u Ümumili liderimiz Heydər Əliyevin 100 illiyi tamam olur. Prezidentimiz 2023-cü ildə Heydər Əliyev ili elan etmişdi. Və demək olar ki, ölkəmizin hər bir yerində bu tədbirlər dövlət səviyyəsində yüksək səviyyədə keçirilir. Mən istərdim ki, müasir Azərbaycanın qurucusu Heydər Əliyevin və Azərbaycanın müstəqilliyi uğrunda canından, qanından keçən bütün şəhidlərimizi bir dəqiqəli sükutla yad edək.
Əliyəşim. Tağımı 4 manqaya bölmüşür. Hər bir manqaya da milli qəhrəmanlarımızın adını vermişim. Birinci manqa özüm təqdim etsin. Bizim manqa Polad Həşimov adına manqadır. Polad İsrail oğlu Həşimov 1975-ci ildə Qəbələdə anadan olmuşdur. Azərbaycan Silahlı Qüvvələrinin general mayoru olmuş. 2020-ci il, ilun 14-də Tovuz istiqamətində gedən döyüşlərdə qəhrəmancasına şəhid olmuşdur. Bəylər, müraciət çıxın. General mayor Polad Həşimovla mən 3 il ərzində xidmət etmişəm. Onun təqdimatı əsasında 2 meydanla təqdim olmuşam, onlarla təqdim olaraq təşəkkür almışam. Çox gözəl insan, Allah rəhmət eləsin. Bizim ikinci manqamız, özünü təqdim etsin. Bizim manqa Pəncəli Teymurovun adını daşıyır. Pəncəli Teymurov 1981-ci ildə Astara rayonunda anadan olmuşdur. O, 2016-cı ildə aprel döyüşlərində iştirak edərək qəhrəmancasına şəhid olmuşdur. Ölümündən sonra Azərbaycan milli qəhrəmanı adına layiq görülüb. Aferin, üçüncü manqamız. Bizim manqa Mübariz İbrahimov adına manqadır. Mübariz İbrahimov 1988-ci ildə Qulasova rayonunda anadan olmuşdur. Azərbaycan Silahlı Qüvvələrində gizli olmuşdur. 27 oktyabr 2010-cu ildə qəhrəmancasına şəhid olmuşdur. Azərbaycan milli qəhrəmandır. Dördüncü manqa. Bizim manqa Şəhid Murad Mirzəyev adına manqadır. Murad Mirzəyev 1976-cı ildə 31 martda Samarqand rayonunda anadan olmuşdur. Murad Mirzəyev Azərbaycan Silahlı Qüvvələrinin polkovnik leytenantı olmuşdur. Murad Mirzəyev həm də xüsusi tərəfi qüvvələrinin zabitliyidir. Murad Mirzəyev 2016-cı ildə gedən aprel döyüşlərində iştirak etmiş və qəhrəmancasına şəhid olmuşdur. Şəhidliyindən sonra isə onlar böyük qəhrəmanlar olmuşdur. Aferin, deyiləşim. Yeni dərsi keçməmişdən əvvəlki dərsimizi çalışacaqla yoxlayam. Birinci sualımız. TOS 8 tipfəngin quruluşu, təyinatı və döyüş xassələri. Kim danışar? Xatirə. Tula silah savulduğunu bıraxdı. TOS 8 markalı kiçik çaplı tipfəng ilk atış qaydalarını öyrətmək və atıcıları məşq etdirmək üçün. Tüfəngin döyüş xassələri, çapı 5.6 mm, kütləsi 3.112 kg, güllənin başlanğıc sürəti 310 m, atəş tezliyi 10-12 atəş, nişangah məsafəsi 250 m, güllənin uçuş məsafəsi 1200-1600 m, güllənin zədələyici məsafəsi isə 800 m. Aferin. TOS 8 tipli kiçik çaplı tüfəngin quruluşun kim danışar? Yəni, Polad Təşimov manqasından Jailə. Tüfəngin əsasələri və mexanizmlər bunlardır. Arxaca, lülə, açıq nişancaq tərtibatı ilə birlikdə qundaq, aşağı halqa, yuxarı halqa tətik çaxması, tətik bəndi, çaxmaq çərçivəsi və lülə. Aferin. Tüfəngi istifadə ediriksə bunu təmizləmək lazımdır. Təmizləmə qaydasını kim danışa bilər? Səbinə. Gəl, Polad Həşimov manqasından. Kiçik çaplı tüfəngi də avtomatdakı qaydada yağlayıb təmizləmək lazımdır. Lakin yadda saxlamaq lazımdır ki, kiçik çaplı tüfəngi ağızdan təmizləmək qadağandır. Çünki belə halda sümbəl ilə ağız hissəsindən çıxıb yivlərin tinlərini pozur. Bu isə tüfəngdən atəşin sıxlığına mənfi təsir göstərir. Lülə kanalını təmizləmək üçün arxa qapağı çıxartmaq, çaxmağı lülə qutusundan çıxartmaq, silgəcin fırlanan hissəsinə 4-1 cm uzunluğunda kəpikcə lifi sarıyıb duru silah yağında islatmaq lazımdır. Aferin. Dördüncü sualımız. 4-5 mm pneumatik tüfəngin təyinatı və döyüş xassəsini kim danışır? Rüqəyyə, danışır. 4-5 mm pneumatik tüfəng atıcıları məşq elətdirmək üçün və atış qaydalarını öyrənmək üçün istifadə olunur. Onun döyüş xassələri isə çapı 4.5 mm, yivlərinin sayı 2 ədəd, nişangah məsafəsi 100 m, güllənin ən uzaq məsafəsi 150-200 m, güllənin zədələyəcəyi təsir qüvvəsi 10-30 m, uzunluğu 116, hündürlüyü 60, tətiyin çəkilməsi 10-18 m. Aferin. Təfancanın təyinatı kim danışır? Mübariz İbrahim Əlmanqasından. Almaz. 7-10-15 metri mm tapanca atışlar öyrənmək üçündür və cavı 4-10-15, yivlərin sayı 2, nişangah məsafəsi 50 metr, güllənin uzaq məsafəsi 45 və 50 metr, güllənin zədələyici məsafəsi 10 və 15 metr, kütə
kütləsi bir tonundakı uzunluğu 407, eni 175, hündürlüğü 60, rən uzunluğu 215 və tətiyin sınama 8 və 15. Aferin. Fəncin quruluşu kim danışır? Səbinə. Dünya dirliyə fırlanma hərəkəti uçuş istiqaməti və başlanış sürəti vermək üçün tətbiq edilir. Nişangah tərtibatı hədəflərə ateş açarkən tuşlama gücündür. Arpacıq gözə görə bilən hədəflərə və səpələnmiş güllələrə nəzarət etmək üçündür. Tətik ateş açmaq üçündür. Yaylı mexanizmin çaxmağı irəliyə qaytarmaq üçündür. Bunda qoya tapanca dəstəyi rahat ateş açmaq üçündür. Çaxma güllə kanalını bağlayıb patronu bir açmaq üçündür. Tüvərdə istifadə edənin təhlükəsizlik qaydaları rəyət olunmasın. Murad Mirzəyin oğlasına Məryəm. Tüvərdə istifadə edərkən təhlükəsizlik qaydalarına ciddi rəyət olunmalıdır. Məşqələyə başlamazdan əvvəl tüfəngin dolu olmadığından əmin olmaq lazımdır. Tüfəngdən istifadə edərkən hərəkət ardıcalıqlarını gözləmək lazımdır. Tüfəngin dolu olub olmadığından asılı olmayaraq, tüfəngi insanlara tərəf doğru tutmaq qəti qadağandır. Məşğələ bitdikdən sonra isə tüfəngi silah otağına qoymaq lazımdır. Aferin. Qatıqqat iş qadaları kim danışır? Murad Müzeyir Mandasından sormasın. Kiçik çaplı və pneumatik tüfəqlərdən atış açmaq üçün ilk növbədə müxtəlif vəziyyətlərdə atış usullarını mənimsəməkdir. Atış usulları və qaydalarını öyrədilən məşğələlərdə, eləcə də atış keçirilərkən təhlükəsizliyin təmin olunması üçün tələb olunan əsas şərtləri düzgün təşkil etməli. Tirlərdə müəyyən olmuş qaydaları bilmək, dəqiq yerinə yetirməkdən və tələbələrin silahla nizamlı davranışından ibarətdir. Atış silahlarından ən rahat atış usulu uzanaraq atış açmaqdır. Silahlardan müxtəlif vəziyyətlərdə atış açmaq olur. Amma ilkin atış vasitəsi öyrənmək üçün buna uzanaraq atış qaydasını götürür. Uzanaraq atış qaydasını kim danışa bilər? Zeynəb, danış. Atıcının atışa hazır vəziyyət tutması atış zamanı kiçik çaplı pneumatik tüfəngin sabitliyini təmin etməklə atəşin gərginliyinə təsir göstərir. Atıcının bədəni rahat və təbii vəziyyətdə əzələlərin gərginliyini azaldır və atəşin hazırlığı üçün əsas şərtdir. Uzanaraq atəşə hazır vəziyyət atəş üçün təbii rahat vəziyyətdir. Bədənin gövdəsi nişan alma xəttinə nisbətən 5-20 dərəcə bucaq təşkil etməlidir. Belə vəziyyətdə atıcının gövdəsi və dirsəkləri yerə dirənib, tüfəngin sabit durmasını təmin edir. Tüfəngin doldurma qaydası avtomatdan fərqlənir, TOS 8. TOS 8-in doldurma qaydasını kim danışa bilər? Mübariz İbrahim Mandası. Leyla. Kiçik çaplı tüfəngin doldurulması qaydası. Kiçik çaplı tüfəng sağ əllə doldurulur. Çaxmağı açır, geriyə basır, patronu baş və şahidət parmaqlarla tutub gülləni xəzinəyə yeridir. Baş parmaqla patronu irəliyə, gilizin kənarları, rül arxasının kəsiminə dirənədək basır və çaxmağı bağlayırlar. Aferin. Əyləşin. Demək, onlar əvvəlki dərsimizə hazırdır. Bizim yeni dərsimiz ərazidə xəritəsiz yerin səhvini təyin edilməsi qaydalarıdır, usullarıdır. Birinci bilmək, hər birisi komandir heyətli, ümumiyyətlərici bilmələdir ki, ərazidə necə səhvlənmək lazımdır. Çünki biz ərazini xəritədən hər bir şey öyrənirik. Amma biz topoqrafiyanı bilməliyik, hər bir topoqrafiya. Topoqrafiya, Yunan sözü olub, topos yer, qrafosu yazıram deməkdir. Yəni, yerin təsvirini çəkmək deməkdir. Topoqrafiya gövdəcənin bir hissəsi. Topoqrafiyadan danışılır biz üçün Azərbaycanlı general-mayor İbrahim Ağa Vəkilovdan danışmalıyıq. Çünki Çar Rusiyasına xidmət edən, nəinki Azərbaycanda, bütün Qafqazda yeganə topoqraf üzrə general-mayor rütbəsində olan İbrahim Ağa Vəkilov olmuşdur. O, İran, Çar Rusiya sərhədlərinin çəkilməsində, Qırımın xəritələrinin çəkilməsində, eyni zamanda Qafqazın xəritələrinin çəkilməsində önəmli rol oynamışdır. Onun çəkdiyi xəritələr nəticəsində Çar Rusiyası Birinci Dünya Müharibəsində geniş istifadə edərək nailiyyətlər əldə etmişdir. Çünki ərazi tam onların əlində idi, xəritədə idi. Və biz xəritəni bilməliyik. Xəritələr miqyasına görə bölünür 3 hissəyə. Kiçik miqyasda olan xəritələr 1 milyondan üzü yuxarı olan, 1 milyon, 3 milyon, 5 milyon olan xəritələrdir. Bu xəritələrdə dünya materiklər, dənizlər, okeanlar yerləşdirilir. Yəni dünya xəritəsi 1 milyondan yuxarı olan xəritələrdə işləmir.
Buna icma xəritələr deyirlər. Orta xəritələr 200 mindən 1 milyona qədər olan hissədir. Buna topografik icma xəritələr deyirlər. Bizim Azərbaycan xəritəsi 550, 600, 700 min millimetrdə belə xəritələrə yerləşir. Yəni Azərbaycan bütün rayonları, kəndləri bu əraziyə yerləşdirmək olar. Bu topografik icma xəritələrdir. Və taktik xəritələr olan isə 1-in 10 minə miqyası, 25 minə, 50 minə, 100 minə və 200 minə olan miqyaslar bunlar topografik xəritələr sayılır. Yəni bunlar taktikada istifadə olunur. Çünki biz düşməni görmürük. Düşməni xəritə üzərində bütün obyektlərini çəkirik. Harada daha yaxşı üzmə keçə bilərik, əlaqə yolunu haradan qura bilərik, rabitəni yaradarkən maneələr necə görünür? Çünki dağlar ultra-qısa dalğanın qarşısında qısa dalğa ilə daha yaxşı olur. Biz hər bir xidmət rəisi xəritələrdə özünə aid olan hissələri çəkir. Mühəndis istehkam bölmələri hansı ərazidə düşmən qarşısında mina sahələri qurmalıdır, mühəndis maneələri qurmalıdır, onu xəritədə qeyd edir. Maddi texniki təminat bölmələri isə bölmələrə çatan silah sursatdır, əşya vasitələridir, hansı əsas və ehtiyat yollarla aparmalıdır, bunu xəritədə qeyd edir, zahid vərəqəsində yazılır. Biz xəritəni bilməliyik, şərti işarələrini oxumağı bacarmalıyıq. Xəritələr, miqyas nə deməkdir? Tutaq ki, 1-in 10 min olan nisbəti nədir? Yəni 1 sm-də 10 min millimetrdir. Yəni biz 10 min millimetri yığaraq 1 sm-də göstərmişik. Çünki ərazini bütöv şəkildə çəkmək olur. Xəritə üzərində kiçildilmiş bir formada çəkir ki, bizim anlayışımız olsun qarşımızdakı ərazi hansı formadadır. Hansı reliefi var, şəraiti var, hansı yolları var. 10 minli, 25 minli xəritələrdə daha aydın şəkildə biz görürük. Dövlət müəssisələrinin adları orada görünür. Çaylar görünür, çayların eni, axma sürəti göstərir. Meşələr varsa meşələrin, ağacın diametri, meşədə olan ağacların növlərinə qədər göstərir hər birini. Magistralların eni göstərir. Çay üzərində olan körpülərin, taxta, metan konstruksiyaları və ya metan konstruksiyaları olması, eni olması, hansı eni olmasını hamısını orada göstərir. Çünki bu bizə lazımdır ki, həmin körpülərlə biz silahlı qüvvələrimizi oradan keçirdə bilərik ki, yox. Ona görə bu tam orada göstərilir. Və bölük tabur səviyyəsində 25 minli xəritədən istifadə olunur. 25 minli xəritəyə bir kəndin ərazisi düşür. 50 minli hətta bir rayon ərazisi düşür ki, bu da tabur səviyyəsində istifadə oluna bilər. Daha yuxarılarda isə şəhərlər nöqtə şəklində düşürlər. Tam görünmürlər. Amma bu formada olduğunda kəndlərə qədər ərazilərin hamısı forması açılır. Bu miqyasdır. Və biz bunları xəritəyə köçürdükdə fiziki xəritələ, topografik xəritələrdə fərqli olur. Yəni yerləşdirmə görə. Yəni burada səhralıqlardır, meşələrdir, göllərdir, çaylardır tam göstərilir. Xəritənin miqyası böyüdükcə çayların əyriliyi, yolların əyriliyi orada bilinmir. Tam itir orada. Nə qədər ki xəritə, məsələn 25 minlik xəritədə çayların əyriliyi, yolların əyriliyi göstərilir. Amma miqyas qalxdıqca 200 min, 1 milyon olduqca bu görünməyəcək. Düz xətt kimi göstərəcəklər. Burası aydındır. Miqyası başa düşdünüz? Yəni xəritədə 1 sm-lə 1-in 10 minə olan nisbəti, yəni 1 sm bərabərdir 10 min millimetr. Biz nəyəsə hesablayanda xəritədə bunu metrə və ya kilometrə çeviririk. Hansı manda hazır? Polat Eşimov mangası, görməsinə görə. Polat Eşimov mangasından bu sualı cavablayacaq Hüseyin Ağa Təramir. Yer səthində abi məntəqələri arasındakı məsafə 3000 kilometrdir. Bu məsafə bir bölüsün 6 milyon miqyaslı xəritədir. Bir də nəzərə çatdırın. Biz miqyaslara keçdik 25.100 min, bunlar ikisi miqyasını rahat edir. Çünki 1 sm 250 metrə, 500 metrə düşürdür, məsələn, həll edilmə rahat edir. Mən orada 6 milyon, 4 milyon, 5 milyon qoymuşam, belə çətinləşdirmişam ki, bunu necə edirsin? Miqyaslı xəritədə neçə sm uyğundur? İlk olaraq məsafəni yazırıq ki, bir bölünsün 6 milyon
tapmaq 1 santimetrdə isə 60 kilometrdir. Bunu tapmaq üçün isə x bərabərdir. 1 vurulsun 3000, bölünsün 60. O da eləyir 50 santimetr. Bu məsafənin 1 bölüsü 6 milyonlu miqyasda xəritədə 50 santimetrə uyğundur. Deməli, 3000 kilometr, həqiqi məsafə 3000 kilometr olarsa, xəritədə 50 santimetrdən ölçüləcək. Aferin. Beyləş. Digər sualımızı. Pənzəli Teymurov. Anlasınlar. Bizim mangadan suala cavab verəcək Ağayva Zeynəb. Birin 2 milyon 500 min miqyaslı xəritədə A və B məntəqələri arasında məsafə 12 cm-dir. Bu məntəqələr arasında yer səthi üzrə həqiqi məsafəni təyin edin. 1 bölünsün 2 milyon 500 min miqyaslı xəritədə A və B məntəqələri arasında məsafə 12 cm-dir. 1 cm-ə 25 kilometr düşərsə, x santimetre 2 kilometre tapmak için 12-25 olur. 3 kilometre alır. Meselenin neticesinden aydın oldu ki yer səthi üzrə həqiqi məsafə 3 kilometre. Deməli nöqtələr arasında məsafə 12 santimetre isə həqiqi məsafə 300 kilometre olacaq. Aferin, əyləşin. Digər sualımıza cavab verəcək Mübariz İbrahimov manqasından. Kim? Bizim manqadan sualı var. Məzlub Hanım'a cavab verəcək. Yalnız. Neçə dərəcə gedir? 1 dərəcə. Dünya miqyası neçə santimetr kilometrə qədər çevirir o? 112. 111. Ekvator göğsü uzunluğu təyin edir. Öncə biz AB olan məntəqədə olan məsafəni tapırıq. Yəni 1 santimetr. Bu da 20 milyon 200 kilometr gedir. Düstur amı aydındır, necə tapılır? Dəyinəyək. Zəvəcə kilometr tapılır. Burada təqbirdir, burada dərəcəni tapılır. Ona görə əylmə dərəcəsini bilmərik ki, bu 1% edir, yəni 111 kilometr edir. Onu bölürük. Bölürük. 50-40 dərəcə. Aferin, əyləş. Murad Nicəyev manqasından. Bizim manqa. Yer səthində A və B məntəqələr arasındakı məsafə 6600 kilometrdir. Xəritədə bu məntəqələr arasındakı məsafə 15 cm isə xəritənin miqyasını təyin edir. İlk öncə A və B məntəqələr arasındakı məsafəni qeyd edirik. Daha sonra 11 cm-ə 6600 km düşdüyünü bildiyimiz üçün
1 santimetre ne kadar düştüğünü bilmediğimizde x'de işaret edecek. Məsələnin həllində x bərabərdir 6600 vurulsun 1 bölünsün 15 şəklində yazırıq. Aldığımız cavab 600 kilometrdir. Kilometrə məsələn şərtdə uyğun olması üçün santimetrə çevirdik. Cavab 600 milyon santimetrdir. Bunun da ki məsələnin miqyasındakı belə olacaq 1-in 600 milyona nisbəti. Aferin. Demek ki miqyası bildi, bunun fərqli toplama qaydasını bildi. İçin saxlanma qaydalarımız. İncərin orientir nədir? Orientir insan tərəfindən yaranan və yaxud ki, təbi olan, yerdə olan bütün obyektlər bizim üçün orientir sayılır. Yəni, bunlar nöqtəli ola bilər, nöqtəli nədir? Güllələrdir, dağın yüksəkliyidir, xətti ola bilər, xətti, yəni yollardır, elektrik xətlərdir. Və bunlar meşədir, bataqlıqdır, çaydır, yəni bu hissələr bizim orientir götürür. Yəni, ərazidə uçuq ev olarsa, yəni insan tərəfindən yaranmış, bunlar da orientir götürür. Tək avaz olarsa bir orientir götürür, onunla uyğun hərəkət edir. Biz mülkdə insanları istiqamətləndirmək üçün sağ, sol, irəli, geri komandalarını veririk. Metrodan çıxı hara getmək lazım, sən sağa gəl, sola gəl. Amma orada bu qayda tam başqa cürdür. Üfüqü cəhətlərə uyğun olaraq biz istifadə edirik. Üfüqü cəhətlərimiz bizim hansılardır? Kim deyə bunlar? Deyə nə? Şimal şərq, şimal qərb, cənub qərb, cənub şərq. Aferin. Yəni, yeri neçə maqnit qütbü var? İki, şimal və cənub maqnit olan sizə düzdür, buna birinin əksidir. Əyləş. Aralıq cəhətimiz, dörd aralıq cəhətimiz var. Bunlar şimal, şərq, şimal, qərb, cənub, şərq və cənub, qərb. Biz ərazidə çatlanmaq üçün öz çoxluları bilməliyik. Çünki şəhər yerində bizə lazımdır. Əlimizdə telefon var, GPS var, eyni zamanda lövhələr var, ona uyğun hərəkət edirik. Amma ərazidə olanda, hər hansı döyüş tapşırığının yerinə yetirəndə biz çatlanma qaydasını bilməliyik. Yəni bu üfüqi cəhətləri biz bilməliyik ki, hərəkət edə bilək. Tutaq ki, biz durduğumuz yerdən 77 düşmən tərəfə kəşfiyyata. Biliriz ki, bizim getdiyimiz istiqamət 120 dərəcə. 120 dərəcəyə gedirik. Gedəndə yolda düşdük çaya, geçmiş okumuzda xəyərdən yoxa çıxdı, kompasımız da itdi. Nətəcəli fərq verişləmi, oyun kimi. 77 düşmüşük əraziyə, amma bilirik ki, biz 120 dərəcə gəlmişik düşmən arxasında. Düşmən arxasında işimizi gördük, geri qayıtmaq üçün necə istifadə edə bilərik biz bundan? Yoxdur əlimizdə etsinə, yerimizi tapmalıyıq və geri qayıtmalıyıq. 180 dərəcənin aşağıca, üzərinə 180 gəlirik, 180-dən xaricə ondan çıxırıq. Əgər biz 120 dərəcə getmişiksə, geri qayıtma bizim bucağımız, azimut bucağımız olacaq 300 dərəcə. Bilirik ki, 300 dərəcə geri qayıtsaq, öz bölməmizə çatacaq. Amma 300 dərəcə necə tapaq? Əlamətlərə görə, kompasa görə, xəritəyə görə. Bu dördüsündən yerimizi təyin edə bilərik. Əgər bizdə bunlardan xəritəmiz yoxdursa, kompasımız yoxdursa, istifadə edə bilərik. Hava cisimlərinə görə. Hava cisimlərindən günəşə görə keçə bilirsiniz. Günəşə görə nə seçilir? Günəşə görə biz bilirik ki, gündüz və gecə bərabərliyi ildə 2 dəfə olur. Yəni yaz və payız aylarında. Bu zaman günəş saat 7-də biz günəşi arda görürsək, həmin isə şərq sayılır. Gündüz vaxtı isə saat 8-də şərqdə olur. Düz yayda günəş tez çıxır. 6-da da günəşimizi görə bilərik. Amma saat 8-də günəş şərqdə olacaq. Buna uyğun olaraq biz hesablayırıq. Saat və günəşə görə dərəcəni seçə bilərik. Bilirik ki, saat 7-də şərqdədir, 6 saatda bu qütbə gəlirsə, 13-də olacaq cənubda, 19-da olacaq qərbdə. Və hər bir saata 15 dərəcə hərəkət edir. Yəni 90 dərəcə bucaq altında 6 saatda gəlirsə, bu 1 saat edir. Günəşə görə aydındır.
Çox rahatdır bu, yəni günəşlə biz bunu seçdikdə baxırıq, günəş harada görürsə, həmin istiqamətə baxırıq. Da ki, saat indi neçədir? 11-20 dəqiqə oldu. Günəşi harada gördük, da ki, saat 11-dir. Günəşi gördüyümüz yer, hansı istiqamət ola bilər? Saat 11-isə. 7-də günəş şərqdən çıxır. Cənubşərq 150 dərəcə. Nəyin əsasında dedin onu? Çünki müəllim, hər 6 saat ərzində qütblər arası hərəkət etdiyinə görə 15 dərəcə, hər 15 dərəcədən, hər saatda 15 dərəcə düşür. Onun üçün 150 dərəcə istiqamətində isə saat 11 tamam olur. Aferin, əyləş. Gecə vaxtı isə biz həm parlaq ulduza görə bunu təyin edə bilərik. Həm parlaq ulduz gördüyün əsə hansı ulduzdur? Dan ulduzu, qütb ulduzdur. Hansı ki bu ulduz heç vaxt yerini dəyişmir. Daim şimal qütbində yerləşir. Böyük ay bürcündən biz 5 müstəvi xətt çəksək, kiçik ay bürcünün quyruğunu görəcəyik. Həmin quyruq həm parlaq ulduzdur. Və biz buna uyğun olaraq o 2-3 dərəcə sapma olur, orada olur. 2-3 dərəcə, yəni şimalı. Onu biz taparaq, əsas bizə lazımdır bir üfüqi cəhəti tapaq, digər cəhətləri sonra uyğun olaraq istiqamətlənib gedəcək. Ay. Ayla tapma olur. Ayla bilirik ki, ay, hər gün ay eyni yerdə, eyni ölçüdə çıxır, eyni saatda. Çıxmır. Çünki ay yer kürəsini 27 saat, 27 gün 8 saata dövr edir. Tam dövr. Amma günəş neçə saat tam dövr edirdi? 365 gün. 365-366 gün günəş tam dövr edir. İl ərzində, gün ərzində isə 24 saata, 23 saat, 59 dəqiqə yer planeti hərəkət edir. Yerin tərbi fəkansıdır. Yerin peyki. Ay. Bəs ən çox peyki olan planet hansıdır? Jupiter. 28 peyki var. Və ay təqvimi nəyə görə ay təqvimi gedirik? Aya görə. Çünki ay həmişə eyni vaxtlarda çıxır. Eyni yerlərdə. Yəni bu dəyişilməz bir nizamdır. İndinin özündə 17 İslam ölkəsi ay təqvimi ilə gedirlər. Yanlarda 6 ay 29 gündür, 6 ay 30 gündür. 355-356 gündən ibarətdir. Ki, versən bizim dini bayramlarımızda da bu 10 gün fərqli olur. Hər gün 10 gün geri çəkilirlər. Ay təqvimində. Ay sağ yarım küncü göründükdə, gedə saat 1-də biz ay görəcəyik qərbdə. Sağ yarım küncü. Sol yarım küncü gedə saat 1-də görsün. Nəyə görə gecə deyil? Çünki gecə vaxtı ay daha yaxşı görür. Gündüz ay görmək olar. Amma tam onu biz görə seçə bilməyəcək. Amma gecə vaxtı ay bərq vurub. Işıq olduğu üçün onu daha rahat görürük. Sol yarım küncünü gördük deyirsə, geri saat 1-də. Bu olacaq şərqdə. Tam bədirlənmiş ay, yəni 14 gecəli ay dedirlər, tam bədirlənmiş ay isə biz gördüyümüz vaxt, həmin vaxt o olacaq cənubda. Aydın oldu bu da. Keçək yerli əlamətlərə görə. Yerli əlamətlərə görə necə olur? Yerli əlamətlərdə ağaca görə götürə bilərik. Ağac meşədəki ağaca görə yox, çünki meşədəki ağacı bilinmir. Soyuq küləyi arada əsərmişdir. Şimaldan. Külək hər yerdən əsir. Amma soyuq küləyi arada əsir. Küləklər şimaldan. Şimaldan. Yəni şimaldan soyuq külək əsdiyinə görə həmin istiqamətdən əsən külək ağacın inkişafını dayandıracaq. Meşədəki ağaclarını bilmək olur. Amma ərazidə tək ağaclar varsa, həmin ağaclarda o formada biz görəcəyik. Bir tərəfdə inkişaf getmir. Amma digər tərəfdə inkişaf gedir. İnkişaf getmiş tərəf ara sayılacaq? Cənub sayılacaq. Çünki cənubda isti havadır, daha yaxşı inkişaf edəcək. Tək ağac onu kəsib atırlar kənara. Qalıb kötüyü. Kötüyə görə necə bilərik? Halqalarına görə. Həm onun yaşı bilmək olar, həm də ki onun halqalarının genişlənmiş formasans tərəfi açılırsa, həmin istiqamət cənub tərəfdir. Hansı tərəf sıxılırsa, həmin istiqamət şimaldır. Və yaxud dağa baxır. Dağda görür ki, bir tərəf ağdır, bir tərəf amma qar ərib yoxdur. Qar əriməyən tərəf hara ola bilər? Şimal. Çünki günəş şüaları o qədər isti təsir eləmir ki, həmin hissə ərisin. Və yaxud baxırıq, daşdır, qayadır, üstünü mamır şibiyə basır. Mamır şibi nəyin əsasını nəmiş olur? Rütubəti nəmişdir. Demək ora hansı hissə sayılacaq? Şimal hissəsi sayılacaq. Bu da aydın oldu. Bəli.
heyvanlara göre de bunu bilmek olur. Peki, təbiyyətdən çox hansı şəraitdə biz rastlaşırıq? Qarışqaya. Bak, qarışqa ağırlı heyvandır. Yuvasını həmişə elə yerdə düzəldir ki, yerdən hündür olur, giriş həmişə baxır zənubə tərəf. Yəni, bilir ki, şimaldan soyuq küləklər əsəcək, küləyi onun yuvasını bununla doldura bilər, ona görə qumu tökür arxa tərəfi şimal hissəyətdir kiçəyə, qapısı isə baxır zənubə tərəf. Bu da aydın oldu. Kompasla deyəcəm. Yəni, bizim digər əlacə səhvləməyəsində kompasdır. Kompas Çində yaranır. Çində yaranır, Şen Guen tərəfindən yaranır. Əvvəl soyun üzərinə yarpaq qoyurdular, dəmirə maqnitləşdirirdilər, həmin maqnit şimala tərəf dönürdü. Biz bilirik ki, şimalda maqnitləşmə daha çoxdur. Yəni, yerin iki maqnit, yeri qütbü var ki, biri şimaldır, biri canlıdır, birinin əksidir. Bəzən eşitlisi hava proqnozunda deyirlər ki, maqnit dalğaları olacaq, ürəyə xəstə olan insanlara zərər vura bilər. Eşitmişdir yəni ki, bu kosmosda, bu partlayış nəticəsində yerə sızan maqnit dalğasının, yerdəki maqnit dalğasının birləşməsindən əmələ gəlir. Bu zaman peyç rabitəsi az da olsa sıradan çıxır, rabitə zəifliyir və həssas insanlarda narahatçılıq yaradır bu maqnit dalğası. Şimal qütbündə daim maqnitləşmə var. Biz cəhəti təyin eləmək üçün fırlanan oxun üzərində, dəmrin üzərində maqnit yerləşdirmək və cəhəti təyin eləyə bilərik. Bütün hallarda maqnit şimala tərəf dönəcək. Yəni, Şen Guen əvvəl suyun üzərində yaratmışdı, sonra onu havada düzəltdi. Ondan sonra İtalyan səyyahları tərəfindən bu Avropaya aparıldı və yeni müasir kompasların yaranmasına yaxın çıxarıldı. Bizim orada NATO sistemi olan kompaslardan istifadə olunur. Əvvəl Rus istehsalı olan Andrianos kompasları idi. O çox sadə idi. Bunda isə xətt keçinə qədər, azıq bölgüsünə qədər hər bir şey göstərilir. 4 cəhət burada göstərilir, 0-dan 360-a qədər yazılır, arpacılı var, yəni həmin istiqamətə tutma qaydası necədir? Bilirik ki, maqnit dəmirə həssasdır. Harada dəmir varsa, maqnit həmin hissəyə dönəcək. Ona görə biz yüksək gərginli elektrik xətlərindən 55 metrdən artıq aralıda əmalıyıq. Elektrik xətlərindən. Rabitə xətlərindən 10 metrə qədər, dəmirlərdən, zirehli transportörlərdən, tanklardan, bunlardan 18 metrə qədər aralı, pneumiyotdan 2 metrə qədər, avtomat və dəbil qədər isə yarım metrə qədər aralı qalmalıyıq. Bunun üçün biz sağ əlimizdə kompası tuturub bu qaydada, özümüzdən aralı, yəni yarım metrə qədər çıxıb, şimalı tapırıq, oxlanır. Tapdıq, bizə verilən istiqamətdə linfanı çeviririk, istiqaməti tuturub, həmin istiqamətə hərəkət edirik. Aydın da bu da. Bəli. Yeni əlamətləri biz danışanda, kilsələrdən, məclislərdən danışmadıq. Çünki ən çox biz ərazilərdə, demək olar ki, hər kənddə məclisimiz var. Əgər biz cəhəti bilməsək, bunlara görə tapa bilərik. Biz bilirik ki, qibləmiz Səudiyyə Ərəbistanı Məkkə şəhərində, yəni Kəbə istiqamətindədir. Azərbaycan istiqamətində Kəbəyə 207-210 dərəcədir. Yəni biz dərəcəni taparaq, 207 dərəcə üzümüzü döndərsək, üzü qibləyə dəyilir. Məclislərin qapıları qibləyə tərəf açılır. Yəni, giriş qibləyə baxır. Demək, 210 dərəcəyə baxır. Qəbirlərdə isə, qəbristanlıqlarda isə, baş hissə 210 dərəcəyə baxır. Amma xristiyanlarda isə, kilsələrdə və yaxud onların qəbirlərində isə tam əksinədir. Bəlkə, Yasımal qəbristanlığında yəni kesmişsiniz, görmüşsünüz. Bəyvəli, bəyvəli. Müsəlman qəbirlərlə, xristiyan qəbirlərlə tam bir əksinə dayanırlar orada. Əksinə baxır. Bəli. Bu, indi müasir bir zaman. Müasir zamanda əgər GPS sistemi varsa, bunlara bizə ehtiyacımız da yox. GPS sistemi, ümumiyyətlə, dünyada əsas 4 GPS naviqasiya sistemindən istifadə olunur, hansı ki, bunlar daha aparıcıdır. Bunlar Rusiyanındır, GLONASS-dır, Amerikanın GPS-dir, Avropanın Galileo-dir və Çinin Beidai-dir orada. Bu naviqasiya sistemlərindən istifadə olunur. İndi yüksək texnologiyalardan istifadə olunur, bunlar hamısı həmin sistemlə tam təmin olunublar, hətta Rusiya öz piyadalan döyüş maşınlarına, zirə texnikalarına bu naviqasiya sistemlərini yerləşdirilir. Bizim T-72 tanklarında İsrail istehsalı olan naviqasiya sistemləri quraşdırılıb. Digər yerli istehsalımız olan maşınlarda da bu naviqasiya sistemləri var. Yəni biz yerimizi hər hansı bir radiostansiyanı açdıqda, orada GPS-dən yeri təyin etmə qabiliyyəti var, yəni yeri təyin edə bilərik. Əgər stansiyamız varsa yerimizi təyin edəcəyik və yerimizi biz ötürə bilərik bizdən eyni radio şəbəkdə olan şəxslər. Kompasdır.
cephe sistemidir. Bunlar orada tam istifadə olunur. Yəni yerli əlamətlərə görə burada hava cisimlərinə görə o qədərdir. Yəni biz elə bir şəraitdə olaraq ondan istifadə edə bilərik. Yəni düşmən tərəfdə olaraqsa və yaxud da ki elə bir ərazidə olaraq ki bizdə həmin texnika var, bəlkə stansiyamız var, cephe sistemi var, amma getdi, stansiyamız batareykası bitdi. Elə bir ərazidə düşdük ki biz bu yeni texnologiyadan istifadə edə bilmədik. Bu zaman bizə köməyimizə çatacaq indi öyrəndiklərimiz. Yəni hərbi tapanlar efendim hər bir kəs bilməlidir. Hərbiçi düşmənin ərazidə yerləşməsini və öz bölmələrini yerləşməsini planlaşdırmalıdır. Və biz bilməliyik ki, ümumiyyət döyüşə getməmişdən qabaq bizə xəritəni çəkirik. Xəritədə biz bilirik düşmən hansı istiqamətdədir, hansı təbii maneələri var ora, biz hansı istiqamətlərdən ora daha hücum edib onları məhv edə bilərik. Təbii maneələr nələr sayılır? Uçurumlardır, yüksək dağlı keçilməz yerlərdir, sıx meşəliklərdir, gür axan çaylardır, enli çaylardır, bunlar təbii maneələrdir. Biz topografik xəritələrdə bunların hər birini işləyirik. Topografik xəritədə bunları işlədikdən əlavə izahat vərəqələri qeyd edirik. İzahat vərəqəsində bütün bunlar hamısı açıqlanır. Həmin istiqamətdə neçə kilometrdir, neçə saatdə biz ora gedə bilərik, çünki biz göstərilən xəttə qədər olan məsafəni bilməliyik. Tutaq ki, bizdən qarşıda 20 kilometr qarşıda düşmən mövqələr dayanır, biz yüzünə keçiriksə, biz bilməliyik, bizim bölməmiz, durduğumuz komanda məntəqəsindən həmin istiqamətə əgər avtomobil yolu ilə gedərsə və yaxud da ki, ərazi ilə torpaq yoluna gedirsə, neçə dəqiqəyə çatacaq? Biz xəritədə olan hər bir işləyir və taktiki işarələr, şərti işarələr bilirik, topografik xəritəsində eyni zamanda biz digər taktiki işarələrlə bunu qeyd edərək onu planlaşdırırıq. Və ən kiçik taktiki sahib olan tavımda buna sənətlər işləmir. Və bütün bunlar hamısı məxfi sayılır. Bütün komandirlərin xəritələri məxfidir, məxfi hissədə yerləşdirilir. Döyüş qabağı xəritələr götürülür və işlənilir. CPS-dən danışmamışdan əvvəl Mübariz İbrahimov. Hava təşkil olunması. Murat Mirzayev, Mübariz İbrahimov, Pəncəri Teybol. Bunda günəşə, yerlər alətlərə, aya və kompasa uyğun ərazidə səmtlənmə qaydaları qeyd edəcəksin, necə səmtlənmə var, necə başa düşmüş sənin qaydada. Eyni zamanda kompas nə üçündür, topografi nə üçündür, səmtləşmə nə üçündür, bunu qeyd edəcəksiniz. Hansı manda hazırdır? Danışa bilər. Polad Əşimov mandası. Kim sizlə danışacaq? Bizim mandadan sual cavablandıracaq Hüseyin Ağa Təramir. Topografiya evi nəyə öyrədir? Topografiya bilikləri orduda şəxsi heyətin döyüş hazırlığında mühüm rol oynayır. Məlumdur ki, ərazi döyüş şəraitinin əsas və ayrılmaz amillərindən biri olmaqla qoşunların döyüş fəaliyyətinə əhəmiyyətli dərəcədə təsir edir. Ərazinin relyefi və coğrafi obyektlər haqqında əlim məlumatların əsas mənbəyi topografik xəritələr və ayrı foto şəkilləridir. Bunlarla yanaşı ərazi həmçinin bilavasitə baxış keçirməklə çöl və ölçmələrin yerini yetirməklə öyrənilir. Çöl ölçmələri çox zaman səmtlənmə, hədəflərin və digər obyektlərin yerinin təyinin, atışının aparılmasında və s. hallarda yerinə yetirilir. Bir də hərbi topografiyanın əsas vəzifəsi döyüşün aparılması, qoşunların idarə edilməsi, silah və texnikanın səmərəli istifadə olunması və mürəkkəb döyüş şəraitində şəxsi heyətin səhvləndirilməsi məqsədi ilə ərazinin öyrənilməsidir. Topografiya vəzifələrindən biri də topografik təminatdır. Xəritə, plan, ayrı foto şəkil və digər kartografik materialların hazırlanması, onların vaxtında qoşunların çatdırılması topografik təminatın mahiyyətini təşkil edir. Digər sualımız Polad Həşimov mandasından kim danışacaq? Bu sualı cavablandıracaq Sarıyeva Səbinə. Bu cavabları mən göstərim.
Güneş şimal qütbündə görünür. Kim deyə bilər? Xeyr, müəllim, görünmür. Niyə? Çünki 0 dərəcə istiqamətində olur. Güneş necə fırlanır? Yer fırlanır. Həm güneş fırlanır, həm yer fırlanır. Sağ istiqamətində fırlanır. 360 dərəcə istiqamətdə sağ istiqamətində fırlanır. Bizim 4 qütbümüz var. Cənub, qərb, Güneş həmişə eyni saatda eyni yerdən çıxır? Xeyr. Nə vaxt çıxır? Yaz və payız aylarında şərqdə 90 dərəcə uzaq istiqamətində görürük biz. Saat neçədə? Gecə gündüz bərabərliyi olduğu üçün saat 7 tamamdır. 7-də şərqdə görürük. Bəli. Və saat istiqamətində 360 dərəcə və üfüqlər arası istiqamət hərəkət etdikcə 15 dərəcə istiqamətdə dəyişir. Üfüqlər arası istiqaməti dəyişməkdə isə 6 saat ərzində baş verir üfüqlər arası hərəkəti. Bunu isə... Yəni bizim bir saatımız olsa, kompas olmasa, xəritə olmasa belə, saatımız olarsa günəşə baxıb dərəcəni tam təyin edə bilərik. Ona uyğun olaraq biz səhvlənə bilərik. Yerimizə geri çıxa bilərik. Bəli, bəli. Bu hansı dövr üçün saat 7-də çıxmaq? Bu gecə və gündüz bərabərdir. Saat 8-də nə vaxt olur şərqdə? Hansı aylarda? Yay və qış. Yay aylarında. Yay aylarında şərqdə olur. Hər saatda 15 dərəcə istiqamətində dəyişir günəşin istiqaməti. 9 tamam, 10 tamam, 11 tamam. Saat 1-də isə cənubda olur. Və biz səmitsiz bir istiqamətdə olarkən yönümüzü tapmaq üçün qolumuzda saat varsa saata baxaraqdan saat neçə olduğunu bilərəkdən günəşə baxmalıyıq və günəşin hansı istiqamətdə olduğunu o cür tapmaq olar. Məsəl üçün saata baxdıq, saat 11 tamamdır. Günəşin çıxdığı yerə baxırıq və bilirik ki, 150 dərəcə bucaq olduğu üçün 150 dərəcə istiqamətində o saat 11 tamamda günəş 150 dərəcə istiqamətində çıxır və beləliklə biz yönümüzü tapa bilərik. Yəni, bizə lazım bir dərəcəni tapaq ki, digər dərəcəni tapa bilək. Biz günəşi ancaq üç cəhətdə görürük. Şərq, cənub və qərbdə. Şimalda heç vaxt görmürük. Bəli. Aferin, əyləşin. Bizim digər sualımız pənzərli Teymur oldu. Bəli. Kim danışacaq sizdən? Bizim manqadan sual cavab verəcək Əliyeva Rüqayə. Topografi xəritənin növləri. İri miqyasda tərtib olunan coğrafi xəritə. Xəritə vərəqində kartoqrafik təsvirin, əlavə məlumatların və başqa elementlərin yığcam şəkildə yerləşdirilməsinə xəritənin konkonofqası deyilir. Obyektlər topografik xəritələrdə belə müxtəlif rənglərdə və işarələrlə göstərilir. Su obyektləri, su anbarları, çaylar, göllər və s. mavi rənglə işarə edilir. Bitki örtüyü, yaşlı rənglə, hətta meşənin çeşidi, yəni qurumuş və cavan və s. Tərkibi, yəni enliyi iynə yarpaqlar, şərt işarələrlə meşədə üstünlük təşkil edən ağacların adi isə ixtisarla verilir. Yaşayış məntəqələri şəhər, qəsəbə, kənd, daimi və müvəqqəti yaşayış yerlərinə bölünməklə təsvir olunur. Məzmunun müfəssizliyi və həndəsi baxımından yüksək dəqiqliyi ilə fərqlənir. Əsasən icmal topografik, xüsusi topografik və topografik planlara bölünür. Kiçik miqyaslı topografi xəritə birin 1 milyona, birin 500 milyona və s. aid olunur. Orta miqyaslı topografi xəritə isə birin 500 minə, birin 2500 minə aid edilir. İkinci suala cavab verəcək. Əhməd var arzu. Arzu. Sual qütb ulduzunun tapılmasıdır. Qütb ulduzu
Şimal qutbu yaxınlığında yerleşen kiçik ay bürcündə ifrat nəhəng ulduzdur. Qütb ulduzu şimal qütbündən 1 dərəcə kənarda yerləşir. Buna görə də ulduzlar səmanın sutkalıq fırlanması zamanı demək olar ki, hərəkətsizdir. Səmti tapmaq üçün çox rahatdır. Onun istiqaməti ilə şimal istiqaməti üst-üstə düşür. Üfüq üzərində hündürlüyü müşahidə yerinin coğrafi yerinə bərabərdir. Buna görə də onu qütb ulduzu adlandırırlar. Qütb ulduzu həmişə şimal yarımkürəsində üfüqün şimal nöqtəsi üzərində yerləşir. Bu da hər hansı yerdə qütb ulduzunun kömək ilə istiqaməti tapmağa kömək edir. Onu bulutsuz gecələrdə böyük ayı bürcünün kömək ilə tapmaq çox asandır. Qütb ulduzu demək olar ki, səmada yerini dəyişmir. O həmçinin hərəkət zamanı orientir kimi istifadə oluna bilər. Digər sualı kim cavab verəcək? Bizim manqada digər sualı cavab verəcək Səbinə. Ayın sağ tərəfi 4 qədəm görünərsə, 01:00-da qərbdə, 19:00-da isə cənubda yerləşir. Ayın sol tərəfini 4:1 görünərsə, gecə saat 01:00-da şərqdə, 17:00-da isə cənubda yerləşir. Tam ay görünərsə, 01:00-da cənubda, 17:00-da qərbdə, 19:00-da isə şərqdə yerləşir. Ay yer planetinin təbii peykidir. Yer və ayın mərkəzləri arasındakı məsafə təqribən 384.467 kilometrdir. Ayın yer ətrafında bir tam dövrü 27 gün 7 saat 44 dəqiqədir. Yerdən ayın yalnız bir yarım kürəsi görünür və biz ayı hər gün tam vəziyyətdə görə bilmirik. Ayı yalnız 29 gündən bir tam vəziyyətdə görə bilərik. Və ay 28 günün 8 saatini hərəkət edir. Aferin. İslam məzarlığında baş qərbdə ayaq şərqdə olur. Hristiyanda isə bunun əksinədir. Qarşıqlı yuvası həmişə cənub tərəfdə olur. Çünki şimal tərəf biraz dik olur. Bağlar və şibyələr həmişə şimal tərəfdə olur. Bir tərəfin genişləmir, bir tərəfin qalacaqdır. Ağac görəsi varsa, genişləmək isə cənub olacaq, su qalması şimal olacaq. Əyləş. Murad Mirzəyev mahallasından kim danışacaq? Cihazdır. Kompas ilk dəfə Çində eradan əvvəl təqribən 3-cü 2-ci əsrlərdə yaranmışdır. Hərfi mənası İtalyan dilində tərcümədə kompasso, yəni göfsün yol deməkdir. 11-ci əsrdə Çin alimi Shen Gui kompasın bir neçə növünü icad etdi. 16-cı əsrinin əvvəllərini İtaliyalı alim Fabrizio Coia kompası təkmilləşdirdi. Coia maqnitləşdirilmiş əqrəbi 16 rumba, daha sonra isə 32 rumba böldü. Bugün istifadə etdiyimiz müasir kompas isə 1483-cü ildə Feyer Gorsion tərəfindən icad edilmiş kompasdır. İkinci sual kompas haqqındadır. Kompasın yanında metal şey olmadığından əmin olmaq lazımdır. Elektrik xətləri, dəmir yolları, maqnit iynəsi təsir edə bilər. Buna görə onların təxminən 40 metr irəliləmək lazımdır. İstifadə edərkən kompası düz bir yerə qoymaq lazımdır. Cihazın perimetri boyunca bir əzay 0 ilə 360 dərəcəyə qədər bir açı rəqəmləri olan bir nömrə görə bilərsiniz. Rəngli kompas iynəsi şimal harda olduğunu göstərir. Bir ox mavi, digəri qırmızıdırsa, mavi şimalı, qırmızı isə günəyə işarədir. Cihazları təyin etmək üçün kompası üfüqi vəziyyətdə tutmaq, sıxıcı qolu özünüzə tərəf çəkmək, buraxmaq və elə göndərmək lazımdır ki, əqrəbin fosforlanmış şimalı ucu şikalanın şifer bölgəsinin qarşısında dayansın. Siz sual etdiniz? Bəli. Bəli. Aydın da bu da. Bəli. Kimisə sualı var? Hamıya tam aydın oldu. Bəli. Hər birinizə uşaqlar.
Təşəkkür edirəm, çünki milli qəhrəmanlarımızın adını olan mangalardır da bu mangaları yerinə yetirə biliriz, verilən tapşırıqları həqiqətən bizim həm oğlanımız, həm qızımız, gənclərimiz bu çalışı qədərki hazırlıq fəninə daha yaxşı hazırlaşırlar. Çünki biz 44 günlük müharibədə qələbə qazanmış bir millətdir. Qürurlu bir millətdir ki, başımız dik gəzir. 30 il ərzində biz baş aşağı olmuşuq. Çünki bizim 20% torpağımız düşmən tərəfindən işğal olunub. Amma Prezidentimiz İlham Əliyevin tərəfindən, onun Ali Başkomandanın rəhbərliyi tərəfindən, güclü ordumuz tərəfindən biz 44 gün bəs etdi ki, düşməni Qarabağ Azərbaycan dövləti məcbur edək. Və biz bunu edə bildik. Gənclərimiz də bu dərslərə qarşı laqeyd deyildir. Məsuliyyətlə yanaşırlar, dərslərin yaxşı oxuyurlar və çalışırlar ki, layiqli övladlar olsunlar. Düzdür, bizim qızlarımız konstitusiyaya görə müddətli hərbi xidmətə getmirlər, ancaq 18 yaşdan 35 yaşa qədər olan şəxslərimiz müddətli hərbi xidmətə çağırılırlar. Amma qızlar da hərbi xidmətə maraqları yüksəkdir. Yəni, özləri istədilər ki, yəni, hərbi formada geyinərək bu dərsdə iştirak edəsinlər. Və hər birinizə sizə təşəkkür edirəm. Sizə də mənim çox sağ olun ki, dərsimizdə iştirak elədiniz. Çox sağ olun. Qarabağ!